Dəyərli izləyicilərim, hər vaxtınız xeyir. Bugün düyü unundan çörək hazırlayırıq, glütensiz. Düyü ununu mən özüm hazırlamışam. Mağazadan da ala bilərsiniz, heç fərq etməz. Və gördüyünüz kimi üzərinə qaynar su əlavə elədim və bunu qarışdırıram. 150 qram düyü unum var idi. Üzərinə yarım stəkan, yəni 100 ml qaynar su əlavə elədim. Və qarışdırıram. İndi əlimə götürüb göstərəcəyim sizə. Baxın, bu cürə formasını saxlayacaq. 1 qırağa qoyaq. İndi qatıq götürürəm və ya kifir götürə bilərsiniz. Yarım stəkan üzərinə soda əlavə edirəm. Yarım çay qaşığı qarışdırıram və gözləyirik qalxıb köpüşkənsin. Ondan sonra düyü ununun üzərinə əlavə edirik. Artıq burada duz əlavə eləyə bilərsiniz. Bu ölçüdə una yarım çay qaşığı duz əlavə edirəm. 1 yumurta əlavə edirəm. Və biraz qarışdırıb üzərinə 10 qram nişasta əlavə edirəm. İstədiyiniz nişasta ola bilər və qarışdırıram. Yaxşıca qarışdıraq ki, heç bir topa qalmasın. Üzərinə bir qapaq örtü qoyuruq qalsın, bir 15-20 dəqiqə dincəlsin. Bu vaxt ərzində düyü unu nəmi canına çəkəcək və yumşalacaq. İndi üzərinə 2 yemək qaşığı bitki yağı əlavə edirəm. Bitki yağı bu məhlula yaxşıca yedirilməlidir. Ondan sonra üzərinə qabartma tozu əlavə edirik və qarışdırırıq. Qabartma tozumuz da yarım çay qaşığıdır. Çox əlavə etmək lazım deyil. Yaxşıca qarışdırdıq. Artıq əvvəlcədən yağladığımız qabın içərisinə yerləşdirə bilərik. Çörəyin altına, üstünə küncüt səpirəm. Bir azacıq. Xəmiri boşaldırıq. Gördüyünüz kimi duruluğunu görürsünüz. Bundan duru olsa iç-içi qalır. Bundan qatı olsa çörəyiniz çox bərk alına bilər. Üstündən də küncütü səpdik. Və artıq sobaya göndəririk. Sobamız 180 dərəcədir, 160-a da qoymaq olar. Və 40-45 dəqiqə bişiririk. Sonda mütləq çöplə yoxlayın ki, iç-içi qalmasın. Və soyduqdan sonra kəsirəm, baxın. Çox gözəl bişib. Çiğ qalmır. Elastikdir. İndi dilimləyib, dilimlərini də sizə göstərəcəyəm. Çox ləzzətli çörək alınır, soda hiss olunmur. Mütləq qoyursunuz qalsın o 20 dəqiqəni qatıqla un birlikdə. Onda sodini hiss eləməyəcəksiniz. Görürsünüz necə elastikdir. Çox ləzzətli çörəkdir. Məsləhətlidir, siz də hazırlayın, nuşcanlıqlayın. Gələn videolarda görüşmək üzrə, xudahafiz.